منو معصوم نیمیزمت من پیراینگلیب آتا محمدی اونا سوره گلیب آیه گلیب یلداشم فخری میدی کعبه در دنیای مثل من گر بو گلن هانسی گلستان دادی سوره ای کوثردی بو آیسی قرآن دادی زادی گهی مهجدی زلوه گهی جان دادی من آذربایجانده بو شعر اوخیانده دیرم فاطمه آشیگلری آذربایجانده دی اما بو آشیگلری گرنن سورا Hazırdan xahiş elədim, iki misra bu şeylə əlavə elədi, qoy deyim sizə. Mislimə gəl bu gülün, hansı gülüstandadır, sureyi çox sərdi bu, ayəsi Qurandadır. Zavdi gəhi məhkədi, cilvə gəhi dandadır, eşki xanım Fatimə, Halkalı da qandadır. Maşallah, maşallah, maşallah. Bəh, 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 ay maşallah. Eşki xanım Fatimə. Eşki xanım Fatimə. Halkalı da qandadır. Türkiyədə Fatimə sevgisi hər Sağ ol, sağ ol.